Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Arayik Qarabağ ermənilərinə bunları qadağan etdi. Bakıya üz tutacaqlar. Qarabağda separatçı rejim erməni əhalisinin toy və yas mərasimlərini məhdudlaşdırır. Separatçıların başçısı Arayik Arutyunyan bununla bağlı qondarma qərar imzalayıb. Bu qərara görə iyulun 5-dən etibarən 50 nəfərdən artıq şənlik, toy və digər mərasimlərin keçirilməsi qadağan olunur. Eyni zamanda 30-dan çox insanın iştirak etdiyi yas mərasimlərinə icazə verilmir. Yemək məhsullarının servis və çatdırılma formasında hazırlanması da qadağan edilib. Separatçılar şəkər və yağ məhsullarının əldə edilməsini, o cümlədən nəqliyyatın hərəkətini də məhdudlaşdırıb. Bu addımlar ərzaq problemi ilə əlaqələndirilir, hərçənd separatçıların ehtiyatlarının olduğu haqda məlumatlar var. Məhdudiyyətlərdə məqsəd humanitar fəlakət görüntüsü yaratmaq və erməni əhalisini özlərindən asılı vəziyyətə salmaqdır. Lakin belə vəziyyət erməni əhalisinin narazılığını da gücləndirir və onları Bakıya üz tutmağa məcbur edə bilər. Azərbaycan erməni əhalisinin təminatını öz üzərinə götürmək təklifi ilə çıxış edib. Ermənistan antiterror əməliyyatını iplə çəkir, İrəvan ağlının güdazına gedir. Əvvəllər Ermənistan iddia edirdi ki, Azərbaycan güya Ermənistanla yox, Qarabağdakı qondarma rejimlə, separatçılarla ilə vuruşurdu. Təəssüflər olsun ki, Ermənistanın havadarları da bu versiya üçün imkan yaradırdılar. Bu barədə Trendin suallarını cavablayarkən politolog İlqar Vəlizadə deyib. O qeyd edib ki, Ermənistanda bu versiyanı beynəlxalq gündəliyə salmağa nail olub. Bəzi hallarda bu cür cəfəng fikirlər digər ölkələrin siyasətçiləri tərəfindən dilə gətirilirdi. İkinci Qarabağ müharibəsinin nəticələri göstərdi ki, bunlar hamısı cəfəngiyyatdır və reallığa uyğun deyil. Real olaraq Azərbaycanın ərazilərini Ermənistan ordusu işğal etmişdi, Ermənistanın işğalçı korpusu orada fəaliyyət göstərirdi. Müharibədə də Ermənistan ordusu uduzub, qondarma rejimin hansısa naməlum hərbi birləşmələri yox. İndi təəssüflər olsun ki, regionda Ermənistan ordusunun qalıqları var. Həm hərbi, həm texniki təchizat bu ordu qalıqlarına Ermənistandan gəlir. Müşahidələrdə onu göstərir ki, Rusiya sülh məramlıların müşahidəsi ilə regiona aparılan texniki vasitələr göstərir ki, bu təchizat haradan və kimə gəlir. Bu da onda xəbər verir ki, Ermənistan öz işğalçı siyasətindən əl çəkməyib. Sadəcə formal olaraq ritorikasını dəyişib. Lakin reallıqda heç nə dəyişməyib, deyə o bildirib. İlqar Vəliyev həmçinin vurğulayıb ki, Azərbaycan öz suverenliyinin tam bərpası üçün bütün əməli tədbirləri görməli olacaq, o cümlədən hərbi müstəvidə addımlar atılmalıdır. Həmin bu Ermənistan ordusuna məxsus silahlı birləşmələr tərk silah edilməli və zərərsizləşdirilməlidir. Əgər bunu sülh məramlılar etməsələr, Azərbaycan hərbiçiləri etməli olacaq. Ermənistanın davranışları atdığı addımlar uğursuzdur və bunun sonu antiterror əməliyyatıdır. Buna da Azərbaycan ordusu hər an hazırdır, deyə o əlavə edib. Qarabağda məqsədli şəkildə 10 mindən çox qanunsuz silahlı birləşmə saxlanılır. Onlar dərhal suveren Azərbaycan ərazilərini tərk etməlidirlər. Milliyaz Xəzər TV-yə istinadən xəbər verir ki, hərbi ekspert Üzeyir Cəfərov bildirib ki, qanunsuz silahlı birləşmələr bölgədə sabitliyi pozmaq üçün maraqlı qüvvələr tərəfindən təzyiq vasitəsi kimi istifadə olunur. Azərbaycanın bu məsələdə mövqeyi qətidir. Ərazilərimizdəki terrorçu dəstələr anlamalıdırlar ki, heç kim onları müdafiə edə bilməz. Ekspert vurğulayıb ki, qanunsuz silahlı birləşmələrin silahı yerə qoyub təslim olmaqdan başqa çıxış yolu yoxdur. Əks halda Azərbaycan ordusu onlara yenidən sərt üzünü göstərəcək. Bu dəfəki əməliyyatlar separatçılar üçün daha ağır nəticələrə səbəb olacaq. Üzeyir Cəfərov əlavə edib ki, Azərbaycan ən qısa zamanda Qarabağı qanunsuz silahlı birləşmələrdən təmizləmə əməliyyatlarına başlaya bilər. Putindən dünyanı şok salan açıqlama, Rusiya Prezidenti Vladimir Putin Şanxay Əməkdaşlıq Təşkilatının sammitinə video bağlantı vasitəsilə qatılaraq dünyada geosiyasi ziddiyyətlərin getdikcə kəskinləşməsindən danışıb. Musavat.com xəbər verir ki, bu barədə Rusiya mətbuatı məlumat yayıb.
Putin'in sözlerine göre Şahat'a beynəlxalq meselelerde gittikçe daha mühüm rol oynayır. Sülhün ve sabitliğin korunmasına, üzü devletlerin devamlı iktisadi artımının temin edilmesine, halklar arasında əlaqelerin möhkəmlendirilmesine real töhfə verir. Bu geosiyasi ziddiyetlerin daha da keskinleştiği indiki şəraitdə xüsusilə əhəmiyyətlidir. Beynəlxalq təhlükəsizlik sisteminin degradasiyası devam edir. İnkişaf etmiş ölkələrdə borçların nəzarətsiz toplanması fonunda yeni qlobal iqtisadi və maliyyə böhranının riskləri artır. Sosial təbəqələşmə, yoxsulluğun artması, qida və ekoloji təhlükəsizliyə yönəlik təhdidlər güclənir, deyə Putin bildirib. Onun sözlərinə görə, bütün bu problemlər münaqişə potensialının nəzərə çarpacaq dərəcədə artmasına gətirib çıxarır, buna görə də Şahat'a təhlükəsizlik sahəsində əməkdaşlığı gücləndirəcək. Rusiya lideri ölkəsinə qarşı hibrid müharibə aparıldığını, qeyri-qanuni sanksiyalardan istifadə olunduğunu iddia edib. Putin bunları əsas göstərərək Şanxay Əməkdaşlıq Təşkilatının antiterror strukturunu regionda bütün təhlükələrə qarşı mübarizə mərkəzinə çevirməyi təklif edib. O qeyd edib ki, təşkilatın prioriteti antiterror, ekstremizm və dini radikalizmlə, narkotik vasitələrin qanunsuz dövriyəsi və banditizmlə mübarizə olmalıdır. Rusiya prezidenti Ukrayna savaşına da toxunub və bir daha başlattığı təcavüzkar savaşa haqq kazandırıb. Əlahiddə Ümum Qoşun Ordunun 2023-cü ilin döyüş hazırlığı planına əsasən komanda qərargah təlimi keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə müxtəlif döyüşə hazır olma dərəcələrinə gətirilən birləşmə, hissə və bölmələr təlim döyüş həyəcan siqnalı ilə qaldırılaraq daimi dislokasiya məntəqələrindən cəmləşmə və döyüş təyinatı rayonlarına çıxarılıb. Komandir heyətinin yaranmış taktiki şəraitə uyğun qısa müddətdə qərar qəbul etmə üzrə bacarıqlarının və bölmələrin daim döyüşə hazır olma vərdişlərinin təkmilləşdirilməsi məqsədilə keçirilən təlimdə bölmələr atəş və start mövqeləri tutduqdan sonra ərazidə maskalanma və mühafizə tədbirlərini yerinə yetiriblər. Təlim zamanı səhra rabitə qovşağının ərazidə açılması praktiki olaraq məşq etdirilib. İdarə etmənin təşkili üçün ərazidə açılmış dayaq və mobil radio qovşaqlardan qərargahlar arası məlumatlar mübadiləsinin yüksək keyfiyyətlə yerinə yetirilməsi təmin edilib. Aviasiya bölmələrinin təlimə hazırlıq məruzələri dinlənildikdən sonra Mi-17 nəqliyyat döyüş helikopterlərindən yer hədəflərinə müxtəlif döyüş manevrləri ilə hücum məşq etdirilib. Təlimə cəlb edilmiş hava hücumundan müdafiə bölmələri tərəfindən müxtəlif hündürlük diapazonunda fəaliyyət göstərən hava düşməninin zərbələrinin dəf edilməsi üzrə tapşırıqlar icra edilib. Komandir və döyüş heyətlərinin real döyüş şəraitində hava hücumundan müdafiə döyüşünün aparılması vərdişlərinin təkmilləşdirilməsi məqsədilə ordu aviasiyası praktiki uçuşlarla hava düşmənini təqlid edib. Radiotexniki bölmələrin kəşfiyyat vasitələri ilə düşmən hədəfləri aşkar olunma həddinə çatdıqda əldə olunmuş məlumatlar komanda məntəqəsinə ötürülüb. Döyüş heyətləri tərəfindən hava hücum vasitəsinin dövlət hava sərhədinə uçub çatma vaxtı və zenit raket divizyonlarının məhv etmə zonasına girmə ardıcıllığı üzrə hesabatlar aparılıb. Alınmış döyüş tapşırığına əsasən zenit raket bölmələrinin komanda məntəqəsi hədəflərin aşkarlanması, izlənməsi və məhv edilməsi üzrə fəaliyyətləri yerinə yetirib. Real döyüş şəraitinə uyğun keçirilən təlimdə artilleriya və mina atan bölmələri şərti düşmən hədəflərini aşkar edərək sərrast atəşlə məhv edib.